Saray qəsəbəsi yaxınlığında baş verən dəhşətli qəzada dünyasını dəyişən Oqtay Əliyevin son statusu Şuşa yaxınlığında ekofəalların keçirdiyi aksiya ilə bağlı olub. Oqtay Əliyev Beynəlxalq Qızıl Xaç Komitəsinin əslində xəstə daşımaqla yox, İrəvana getmək istəyən erməniləri aparıb gətirməklə məşğul olduğunu ironiya ilə bildirib. Beynəlxalq Qızıl Xaç Komitəsi Xankəndi İrəvan istiqamətində 1 manatlıq taksi rolunu oynayır. Xankəndi erməniləri deyir ki, belə daha yaxşıdır, benzinə pul vermirik, maşın sürmürük, BGHK bizi ora-bura daşıyır. Bu təşkilatın taksovatlıqdan başqa işini görən olub. Qeyd edək ki, 22 mart 2023-cü ildə Saray qəsəbəsi yaxınlığında Lexus markalı maşının qəzaya düşməsi nəticəsində sürücü, əməkdar mədəniyyət işçisi, Soy Production'un rəhbəri, rejissor Oqtay Əliyev həlak olub. Onun xanımı əməkdar artist Dilara Əliyeva yüngül xəsarət alıb, xalq artisti Mehriban Zəki isə yaralanıb.